Şəmkir rayonunun Morxlu qəsəbəsidir. Hal-hazırda yəni bir çay məcrasından çıxaraq 273-lük daşıyıcı xətti zədələmişdi. Hal-hazırda 3 kilometrə gələn xətti 3-4 yerdən yəni parçalanmışdı xətt. Yəni bu şəkildə. Bu hissədən gəlib də sel. Ha, sayğaclar. Çoxun bürüb qana bərbad günlər. Çoxdə sel dəyib son işləyəsi böyülür. Yaxşısa axşam qazı bağladıq he biz. Yoxsa burada bərbadçılıq olardı. Bax, hətta buradan bəri gəlir. Bax, büyük buradan bəri gəlir. Yavaş ehtiyatlı. Bu hissədən xətt. Hə. Xəttində 100 çoçk. Heç belə olmuşdu burada? Yox. Yox, yox, birinci dəfədir. Birinci dəfədir. Buradan bəri xətt. Dayaqlardan keçib bu şəkildə xətti hamısını salıb aşağı. Hə. Buradan belə xətt gedir də hamısı. Yox, bura getmir. Bu belə xətt gedir. Hə. Hamısını xəttini bura gətir. Hamısını salıb aşağı. Hə, buradan elə bilir 3 dənə də çoçk buradan gedir. 2 də müştüm o bir küçədən gedir. Bərbad gündədir. Allah köməyiniz olsun. Allah köməyiniz olsun müəllim. Allah sizdən razı olsun. Sanki əziyyət çəkib gəlibsən. Yox, problem yoxdur. Bizim borcumuzdur ki, Allah sağ ol. Sizə xidmət göstərək. Sağ ol, çox sağ ol. Yəni gəlirəm ki, həmin baxım görüm vəziyyət nədir? Təcili bir tədbirlər görək. Bir dənə tədbir görəndə bu kasplara mütləq biz abonentimizsiz, mütləq problem yoxdur, narahat olmayın. Heç bir narahatçılıq yoxdur. Mənim özümü çox çəkirəm. Operativ tez şəkildə həll eləyəcəyik, narahat olmayın.